Hörmətli izleyiciler, haberi daha çox insanın görməsi üçün videonu beğenin, əlləriniz dərd görməsin deyib keçid alırıq haber. Azərbaycanda biabırçı hadisə baş verib. Qaynata gəlinindən şikayet edib. Bildirib ki, gəlin toy günü hamili olduğunu onlardan gizlədi. Toy gecesi biz həyətdə oturmuşduq. Gəlinim özü ilə iki yenge gətirmişdi. Bir qədər sonra oğlum evdən çıxıb ağlamağa başladı. Dedi ki, ata sizi də özümü də bədbəxt etmişəm. Mən o zaman nə baş verdiyini anladım. 3 gün sonra oğlum evi tərk edib Bakıya getdi. 7 aydan sonra gəlini doğum evine aparanda məlum oldu ki, gəlin 9 aylık hamileymiş. Biz onun erken doğum edəcəyini, yəni 7 ay 20 günlük hamile olduğunu düşünürdük.